Mayın 16-sında Amerikalı yazıcı Ursula Le Guin'in Müksüzlər romanının təqdimatı keçirilib. 1974-cü ildə nəşr olunan və indiyə qədər 30 dildə çap olunan əsəri Azərbaycan dilinə Ləman Orucova və Araz Zeyniyev tərcümə edib. Bu kitab elmi fantastika kitabıdır. Yəni öz-özlüyündə dünyanın ən məşhur elmi fantastika yazıçılarından birinin əsəridir. Ona görə maraqlıdır. Amma ondan əlavə anarxizm, yəni dövlətin olmadığı, polisin olmadığı, qanunların olmadığı, pulun olmadığı bir dünyada, planetdə, iqtisadiyyatda insanlar necə, kim işləyər, niyə işləyər, insanlar arasında əlaqə necə olar, dil necə olar, evlərin açarı necə ola bilərə qədər detallı şəkildə təxəyyül edib yazmış dünyanın ən məşhur feminist yazıçıların əlindən oxumaqdır bu kitab. Ona görə maraqlıdır, ona görə oxumaq lazımdır. Romanda hadisələr anarxist və kapitalist idealla yaşayan iki cəmiyyətin ətrafında cərəyan edir. Müəllif deyir ki, Müksüzlər romanı özlərini odoçu deyən kiçik dünyadakı insanlardan bəhs edir və odoçuluq anarxizmdir. Qısaca məlumat versək, Şəbək adlı bir dizi var. Bu anarxistlərin yaratdığı fərqli bir Anares adlı bir dünyada yaşayır. Bir də Uras adlı dünya var. O belə deyək qabaca, o bizim dünyamızdır, Uras. Orada həm kapitalist dünya var, həm də xüsusən bu nəzərə alın ki, 74-cü ildə yazılıb bu əsər və Soyuq müharibənin ən kəskin olduğu dövrdə. Elmi fantastika janrında yazan ən tanınmış müəlliflərdən olan Ursula Le Guin digər əsərlərində də gender, avtoritarizm, zorakılıq mövzularına toxunub. Onun romanlarında anarxizm, taoizm və zen fəlsəfəsinin də çalarları var. Yeni cəmiyyətdə yeni dil yaradır. Yəni tamamilə başdan, sıfırdan deyək, dil yaradır. Və bu dildə maraqlıdır ki, yiyəlik yoxdur. Çünki mülk yoxdur, aidiyyət yoxdur, sənin deyil heç nə. Hər şey cəmiyyətindir.